Naxçıvandan Azərləyə kasıbın yardımına da göz dikib, Naxçıvanda yaşayən 1250 imkansız ailəyə ərzaq bağlamalarına ibarət yardım göndərildiyi bildirilir. Məlumata görə yardım Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyası təşkil edib. Yardımların 6 avtomobillə ünvanlarına yola salındığı bildirilir. Yola salma mərasimində Konfederasiyanın sədri Səddar Meypoliyev və Prezidentin Naxçıvan üzrə səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli də iştirak edib. Bundan öncə Naxçıvanda 650 əlilə yardım paketi verilməsi ilə bağlı rəsmi məlumat yayılmışdı. Gündəlik Naxçıvanın 100-dən artıq əlil arasında keçirdiyi sorğudan sonra məlum olmuşdu ki, onlardan heç biri bu yardımdan bəhrəələnməyib. Sorğuda iştirak edənlər 70 min manat dəyəri olan bu yardımların Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən mənimsənildiyi iddia edildilər.